Prezident İlham Əliyev Vyetnam prezidentinə müstəqillik günü münasibətilə təbrik məktubu göndərib. Azərbaycan prezidenti təbrik məktubunda Vyetnam Sosialist Respublikasının milli bayramı müstəqillik günü münasibətilə Vyetnam prezidentinə və bütün Vyetnam xalqına öz adından və Azərbaycan xalqı adından ən səmimi təbriklərini yetirib. Bugün Azərbaycanda Qurban bayramı qeyd olunur. Bayram münasibətilə Bakıda 4 ərazidə qurbanlıq heyvanlarının satışı təşkil olunub. Bu il ilk dəfə olaraq Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində olan müəssisədə yetişdirilən xırda buynuzlu erkək heyvanlar satışa çıxarılıb. Nazirliyin təşkil etdiyi satış yarmarkalarına 3000-ə yaxın xırda buynuzlu erkək heyvanlar gətirilib. Səyyar satış yerlərindən fərqli olaraq bu yarmarkalarda heyvanların satış qiyməti 95 manat təşkil edib. Səyyar satış məntəqələrində isə qiymət 130-180 manat dəyərində olub. Lider televiziyasının yaranmasından 17 il ötür. 2000-ci ildə fəaliyyətə başlayan Lider televiziyası bugün 17 illiyini qeyd etdi. Ümid televiziyası olaraq həmkarlarımızı təbrik edir, gələcək fəaliyyətlərində uğurlar arzulayırıq. Qəbələ rayonu arasında çətin keçilə bilən yüksək dağlıq ərazidə baş vermiş yanğınların söndürülməsi üçün Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin, Mülki Müdafiə Qoşunlarının və Şimal Qərb Regional Mərkəzinin müvafiq xilas etmə qüvvələri tərəfindən təxirə salınmaz tədbirlərin görülməsi davam etdirilir. Yay transfer pəncərəsinin son günündə Qarabağ növbəti futbolcu transferini həyata keçirib. Yunanıstanın PAO klubunda çıxış edən Pedro Enrique bu mövsümü icarə əsasında Azərbaycan təmsilçisinin heyətində keçirəcək. Türkiyənin Bingöl bölgəsində təhlükəsizlik qüvvələri PKK terrorçularına qarşı əməliyyat keçiriblər. Silahlı qarşıdurma nəticəsində təhlükəsizlik qüvvələrinin bir üzvü şəhid olub, bir hərbiçi isə yaralanıb. Bölgədə əməliyyat tədbirləri davam etdirilir. Xaçmazda bir nəfərin ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Quba-Xaçmaz yolunun Xaçmaz rayonunun Yerbeç kəndi ərazisində baş verib. Vaz 21 markalı avtomobil qarşısından keçən Kamaz markalı yük avtomobilinə çırpılıb. Nəticədə Vaz 21 markalı avtomobilin sürücüsü Xaçmaz rayon sakini hadisə yerində dünyasını dəyişib. Sabah Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim şimal küləyi əsəcək. Abşeronda havanın temperaturu gecə 22-25 dərəcə isti, gündüz 30-35 dərəcə isti, Bakıda gecə 23-25 dərəcə, gündüz 32-34 dərəcə isti olacağı gözlənilir.